YouTube kanalımıza abone olun. Oktyabrın 8-də Bakıda və Abşeron yarımadasında dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin səhər yarımadanın bəzi yerlərində çiskinli olacağı ehtimalı var. Şimal-şərq küləyə əsəcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya xidmətindən verilən məlumata görə, havanın temperaturu gecə 11-13, gündüz 16-18 dərəcə olacaq. Bakıda gecə 11-13, gündüz 16-18 dərəcə olacaq. Hava haqqında ətraflı oxu azın təqdim etdiyi növbəti materialda tanış olabilirsiniz.